Azərbaycan Respublikası Prezidenti İlham Əliyev əhalinin rifahının yüksəldilməsi məqsədilə növbəti sosial paketi təsdiq etdi. Bu, həyata keçirilən dövlət siyasətinin davamı, silsilə tədbirlərin növbəti mərhələsidir. Prezident İlham Əliyevin dövlət qulluqçularının, hərbi qulluqçuların, hüquq mühafizə orqan əməkdaşlarının və digər xüsusi rütbəli şəxslərin, müəllimlərin, habelə dövlət büdcəsindən maliyyələşən bir sıra digər təşkilatlarda çalışan işçilərin əmək haqlarının böyük dərəcədə artırılması barədə iyunun 18-də imzaladığı sərəncamlar dövlətimizin həyata keçirdiyi sosial siyasətin inqilabi xarakter daşıdığını əyani şəkildə göstərir. Elə bu mövzuda qonağımız İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlıdır. Salam Vüsal müəllim, xoş gördük. Təşəkkür edirik ki, dəvətimizi qəbul edib gəldiyinizə görə. Ümumiyyətlə istərdik bu sosial paket haqqında bizə bir məlumat verərdiniz. Ölkə başçısı tərəfindən minimum əmək haqqı məbləği 40%-ə yaxın artırılaraq 250 manata çatdırıldı. Bu ümumiyyətlə insanların sosial rifahına yaxşı mənada əlbəttə ki təsir göstərəcək. İlk öncə sizin fikirlərinizi bu barədə almaq istərdik. Əvvəl onu qeyd edeyim ki, minimum aylıq əmək haqqının artırılması bu il ərzində artıq ikinci dəfə də həyata keçirilir. Çünki fevral ayının 8-də minimum aylıq əmək haqqı 130 manatdan 180 manata qaldırılmışdı. İndi isə möhtərəm cənab prezidentin sərəncamı əsasında 250 manata qaldırılmışdı və beləliklə bir il ərzində minimum aylıq əmək haqqı 2 dəfəyə qədər qaldırılmışdı. Yəni birinci dəfə aylıq əmək haqqı qaldırılarkən 600 min nəfər insanımız əhatə olmuşdusa, indiki halda 950 min nəfər insan bundan müsbət təsirlənəcək və bunların 600 min nəfərə yaxını bilavasitə dövlət büdcəsindən maliyyələşən təşkilatlarda işləyən vətəndaşlarımızdır və vahid tarif cədvəli əsasında maaş alan vətəndaşlarımızın orta aylıq əmək haqqı 267 manatdan 365 manata qədər artacaqdır ki, bu kifayət qədər əhəmiyyətli bir göstəricidir. Digər tərəfdən isə özəl sektorda 350 min nəfər insanımız da minimum aylıq əmək haqqının artmasından sonra müsbət mənada faydalanacaqdır, ailə gəlirləri artacaqdır və minimum aylıq əmək haqqının artması dövlət büdcəsinə illik 780 milyon manat əlavə vəsait xərclənməsi deməkdir, əlavə olaraq xərclənməsi deməkdir və indiki halda Azərbaycanda minimum aylıq əmək haqqı son artımdan sonra alıcılıq qabiliyyəti paritetinə görə MDB məkanında Rusiyadan sonra ikinci yerdə qərarlaşmışdır ki, bu da kifayət qədər yüksək bir göstəricidir. Ümumiyyətlə, cəmiyyətin ən həssas qruplarından sayılır müəllimlər. Onların da əmək haqqları artırıldı, çox təqdirə layiqdir. Və, məsələn, cəmiyyətdə müzakirə olunur, hansı müəllimlərə şamil olunacaq, mexanizm necə işləyəcək, bu barədə bizə ətraflı məlumat verərdiniz. Qeyd elədiyiniz kimi, cənab prezidentin təqdim etdiyi inqilabi sosial paketin tərkib elementlərindən biri olaraq ümumtəhsil məktəblərində və peşə təhsil məktəblərində diaqnostikadan keçmiş müəllimlərimizin aylıq əmək haqqı 20% artırılır və bu 160 min nəfər müəllim kontingentini əhatə edir ki, bu kifayət qədər böyük bir göstəricidir. Bunların 150 mini təxminən ümumtəhsil məktəblərindədir. Qalan bir neçə min nəfər isə peşə təhsil məktəblərində diaqnostikadan keçmiş müəllimlərdir və bu qədər müəllimin maaşlarının 20% artırılması bütövlükdə dövlət büdcəsinə əlavə 240 milyon manat vəsaitin hesabına başa gələcəkdir və eyni zamanda dövlət müəssisələrindən maliyyələşən təşkilatlardan biri kimi ümumtəhsil məktəblərində də vahid tarif cədvəlini üzrə artım da müəllimlərin maaşına təsir göstərəcək. Yəni diaqnostikadan keçməyən müəllimlərin də maaşlarının artırılması gözlənilir və bu da yəni ki vahid tarif cədvəli üzrə olacaqdır. Bütövlükdə müəllimlərin maaşının artırılması əlbəttə ilk növbədə müəllimlərin sosial rifah halının yaxşılaşmasıdır. Çünki bu sosial bir paketdir, amma digər bir tərəfdən də bu təhsilin keyfiyyətinin, səmərəliliyinin artırılmasına öz töhfəsini verəcəkdir. Ümumiyyətlə, bu cür sosial paketlər həm də müəyyən bir pul, böyük bir pul kütləsinin dövrəyə buraxılması deməkdir. Bu, ümumiyyətlə, bizim iqtisadi göstəricilərimizin yüksək olması anlamına gəlmirmi? Bir bəli, sosial paketin daxilində qeyd elədiyimiz kimi minimum aylıq əmək haqqının artılmasından dolayı təsirlər və müəllimlərin maaşlarının artılmasından əlavə bildiyiniz kimi hərbi və hüquq mühafizə orqanlarında çalışan vətəndaşlarımızın da həm pul təminatları həm də ki aylıq vəzifə maaşlarının artırılması planlaşdırılır. Eyni zamanda bəzi dövlət müəssisələrinin əməkdaşlarının, o cümlədən Elmlər Akademiyası, Arxiv İdarəsi, Film Fondu, Kibə Dəstək Fondu, QTY Dəstək Fondu və digər bu kimi təşkilatların da aylıq əmək haqqının 40% artırılması nəzərdə tutulur və bütövlükdə bizim hesablamalarımıza görə bu 2 milyon nəfərə qədər insanımızı əhatə etməklə dövlət büdcəsindən və digər fondlarımızdan 1 milyard manatdan artıq vəsaitin
bu istiqamətə yönəlməsini təmin edəcəkdir. Bəli, bu yaxşı bir göstəricidir. Çünki əslində qalsa dövlət büdcəsinin gəlirləri artıq artmışdır. Bildiyiniz kimi iqtisadiyyatın güclənməsi və cənab prezidentin vergi və gömrük sahəsində apardığı islahatlar, xüsusən də ki, şəffaflığın və hesabatlığın daha da artırılması, məsələn, Vergilər Nazirliyinin xəttinlə bu ilin ilk 5 ayında, əgər biz baxsaq, ötən ilin dövründə müqayisədə əhəmiyyətli dərəcədə vergi gəlirləri və digər gəlirlərimiz artmışdır və bu təxminən bir ilkin operativ göstəricilər, bu tam statistik son rəsmi rəqəmlər olmasa da mən deyə bilərəm ki, 240 milyon manatın ətrafında bu istiqamətdə gəlirlər artmışdır. Eyni zamanda Dövlət Gömrük Komitəsinin xəttinlə də ilk 5 ayda daxil olmalar ötən ilin eyni dövrünün müqayisədə 40% artmışdır və gördüyünüz kimi dövlət büdcəsinin gəlirləri getdikcə artır və bu gəlirlərin artdığından sonra bu hansı istiqamətə xərclərə yönəldiləcək, bax onu cənab prezident müəyyənləşdirir və cənab prezidentin siyasi qərarı bundan ibarət idi ki, dövlət büdcəsinin artan imkanları əhalinin sosial rifah halına çevrilsin və beləliklə dövlət büdcəsinin təkrar bölgü mexanizmindən istifadə etməklə bu vəsait birbaşa insanlarımızın maaşlarının, müavinətlərinin, pensiyalarının və digər ödəniş formalarının artmasına istiqamətlənir. Ümumiyyətlə, bu inflyasiya risklərinin artacağı ilə bağlı məlumatları da gündəmə gətirdi. Elə dünən cənab nazir Samir Şərifov da məsələyə aydınlıq gətirdi Maliyyə Naziri. İstədik bir sizin də fikrinizi bu barədə alaq. İnflyasiya riski yalnız o vaxtı yarana bilər ki, dövlət büdcəsinin gəlirlərindən artıq xərcləmələr həyata keçirilsin və dövlət büdcəsinin kəsiri yaransın. İndiki halda dövlət büdcəsinin kəsiri yaranmır, çünki indiki sosial paket dövlət büdcəsinin 2019-cu il dövlət büdcəsində nəzərdə tutulmuş xərclər çərçivəsində, yəni o həcm çərçivəsində həyata keçirilir. Bu məsələnin birinci tərəfi. İkinci, mən sizə bir fakt deyə bilərəm ki, problemli kreditlərin həlli ilə bağlı cənab prezidentin tapşırığı may ayında tam icra olundu və 600 milyon manatdan artıq vəsait Azərbaycan vətəndaşlarına verildi. May ayı üzrə inflyasiya 2,4%-dir. Yəni kifayət qədər aşağı göstəricidir. Ondan əvvəlki aylarda da eyni göstəricidir. Və inflyasiya tam cilovlanmış və Mərkəzi Bankın nəzarəti altındadır. Bu o deməkdir ki, cənab prezidentin apardığı sosial islahatların iqtisadi təsirləri, o cümlədən inflyasiya təsirləri əvvəlcədən hesablanır və heç bir inflyasiya təzyiqi ola bilməz. Çünki bu dövlət büdcəsində əvvəlcədən nəzərdə tutulmuş xərclərdir və dövlətin digər belə deyək ki, alətləri, o cümlədən fiskal alətləri, monetar alətləri var ki, belə inflyasiya təzyiqlərini aradan götürsün. Hərçənd ki, belə bir təzyiqi biz görmürük. İkinci, manatın kursundan bağlı bildiyiniz kimi hal-hazırda bütün regionumuzda bizim Rusiyada, Qazaxıstanda, Türkiyədə, İranda milli valyutalar volatilliyi var. Yəni, milli valyutaların kursu ucuzlaşır və s. Amma Azərbaycanda manat bildiyiniz kimi uzun müddətdir ki, sabit qalır və manatın sabitliyi ilə bağlı heç bir problem yoxdur. Çünki Azərbaycanın strateji valyuta ehtiyatları hal-hazırda 45 milyard dollara ötür və ilin sonuna qədər 50 milyard dollar civarına çatacaqdır. Və strateji valyuta ehtiyatlarının ümumi daxili məhsula nisbəti göstəricisinə görə Azərbaycan dünyada ilk onluqdadır. Eyni zamanda bizim xarici borcumuz ümumi daxili məhsulun cəmi 19%-ni təşkil edir. Yəni belə makroiqtisadi göstəricilərlə heç bir nə inflyasiya təzyiqi yarana bilər, nə də ki devalvasiya. Ümumiyyətlə, 2019-cu il sosial rifah ili elan olundu. Bir çox sosial layihələr həyata keçirilir. Və sizin gözləntiləriniz nələrdir bu barədə? Yəni, bundan sonraki sosial paket bildiyiniz kimi davam edəcək cənab prezidentin dediyi kimi və artıq cənab prezidentin imzası ilə Milli Məclis Əmək Pensiyalarının haqqında qanuna dəyişikliklə bağlı layihə göndərilmişdir ki, bu da oktyabrın 1-dən minimum pensiyanın da 160 manatdan 200 manata çatdırılması deməkdir və bütövlükdə gözlənti ondan ibarətdir ki, Azərbaycanda istər minimum əmək haqqı olsun, istərsə də ki, minimum pensiya olsun, bu il ərzində alıcılıq qabiliyyəti pariteti nöqteyi nəzərindən MDB-də ilk üçlüyə daxil olacaqdır. Yəni, ən yaxşı vəziyyət Azərbaycanda olacaqdır. Və bu bir. İkinci, aparılan bax, bu sosial islahatlar əlbəttə ilk növbədə əhalinin maraqlarını nəzərdə alır və vətəndaşın sosial rifahı, onun layiqli həyat səviyyəsinin təmin edilməsidir. Amma digər tərəfdən iqtisadi canlanmaya da özünün təsirini göstərir. Çünki biz tələb iqtisadiyyatı nöqteyi nəzərdən yanaşırıq və tələbin stimullaşdırdığı iqtisadiyyat yeni məhsullar istehsalıdır. Məsələn, bir faktı mən sizə deyə bilərəm ki, Azərbaycanda bitkisili sahəsində ilk 6 ayın göstəricilərinə görə artım 23% olmuşdu. Və yaxud da ki, qeyri-neft sənayesində artım 15,5% olmuşdu. Bu, onu göstərir ki, bir tərəfdən tələb artdıqca, digər bir tərəfdən də təklif artır. Və tələb ilə təklif bir-birini tənzimlədiyinə görə
makroiqtisadi sabitlik qorunur və makroiqtisadi sabitliyin də vacib elementlərindən biri kimi məhz sizin dediyiniz manatın sabitliyi və inflyasiyanın nəzarət altında olmasıdır. Üstəlik də Azərbaycanın digər iki makroiqtisadi göstəriciləri, yəni həm icmal büdcə və həm də ki, dövlət büdcəsinin kəsiri tam diqqət mərkəzindədir və hökumətin nəzarəti altındadır və Azərbaycan tədiyyə balansıyla bağlı, ticarət balansıyla da bağlı heç bir problem yoxdur. Əksinə, ticarət balansında profisit var. İndi qabaqlayıcı tədbirlər görülüb bu barədə. Ümumiyyətlə, çox sağ olun, təşəkkür edirik. Ətraflı məlumatınıza görə, dəvətinizi qəbul etdiyinizə görə minnətdarıq.